Amerika Birleşmiş Ştatları arasında sanksiyaların ləğvi istiqamətində danışıqların olması mövzusu var idi, söz söhbət gəzirdi. Amma İran parlamentinin üzvü bunu təsdiqlədi. Və bu təsdiq nəyi deməyə əsas verir? Nəzərə alsaq ki, İran bu məsələ ilə bağlı açıqlama verdi. Danışıqların müsbət nəticələnməsi üçün nələr baş verməlidir, hansı razılaşmalar olmalıdır? Deyilənlərə görə sizin də qeyd etdiyiniz kimi bir sıra medyalar, xarici medyalar, Reuters və İsrailin yayımladığı medyalarda çox güvənilir qaynaqlara əsaslanaraq belə bir məsələni ortaya qoyublar ki, Amerika ilə İran arasında müəyyən danışıqlar gedir və müəyyən razılaşmalar vardır. Bu razılaşmaların hansı istiqamətdə olması hələlik açıqlanmır. Təbii ki, o nüvə anlaşması ilə bağlı keçən il durdurulan o danışıqlar, onu deyilənlərə görə Joe Biden və Amerika hələ də ona qayıtmaq istəmir, amma müvəqqəti bir razılaşma əsasında işbirliyi və danışıqlar aparırlar. Və bu da bəzi belirtilərdə özünü göstərir. O cümlədən bu ki, İraqda olan İranın, yəni İrana məxsus pulların 2 milyard 760 milyard doların İrana verilməsidir. Əlbəttə bu nağd şəkildə olmayacaq, hər hansı bir başqa formada, amma o İraq rəsmilərinin açıqlaması budur ki, Amerika bundan bağlı yaşıl işıq yandırıbdır. Və onun əvəzində bu ehtimal var ki, İran adlanan ölkə o nüvə, belə deyək də, uraniumun zənginləşdirilməsi və bir sıra fəaliyyətlərin aparılmasında durdurma, belə deyək də, əmri versin Əli Xameneyi tərəfindən onu saxlasınlar və həmçinin Amerika vətəndaşı olan bir sıra həbsdə olan İran adlan ölkənin o həbsxanasında saxlanılan şəxslərin azad olunması ilə bağlı. Bu günləri Əli Xameneyi də bir sərgidə iştirak etdi. Bu da nüvənin, belə deyək də, nüvə sənayesinin uğurları adı altında və orada da belə bir ifadə işlədib ki, biz istənilən razılaşmaya gedə bilərik, amma o şərtlə ki, bizim nüvə fəaliyyətlərimizin o alt yapılarına toxunulmamalıdır və İran parlamentində qəbul olunmuş qaydalara uyğun olaraq hər hansı bir fəaliyyətlər aparılırsa o istiqamətdə, o çərçivədə olmalıdır və İran adlanan ölkənin parlamenti də belə bir qərar qəbul edib ki, o beynəlxalq atom enerjisi nümayəndələrinə verilməsi gərəkən bilgilər və onların o nəzarəti altında fəaliyyət göstərən bir sıra nüvə obyektləri mütləq ciddi şəkildə nəzarət olunmalıdır və bilgilər necə gəldi, verilməməlidir. Bütün bunların hamısını bir araya gətirəndə biz görürük ki, müəyyən mənada Amerika çalışır ki, İranla müəyyən o razılaşmalar əsasında işbirliyi aparsın, amma bunu rəsmi olaraq təksib edir və deyir ki, belə bir şey yoxdur. Bəs belə bir halda İsrailin İrana qarşı xüsusi birlik yaratmasının səbəbi nədir? Çünki mətbuatda belə bir iddia var ki, İsrail gizli birlik yaradıb, müəyyən araşdırmalara başlayır, sırf müharibə ilə bağlı və bir müddət sonra həmin o birliyin əldə elədiyi məlumatlar əsasında İrana qarşı müharibə ssenarisi həyata keçirilə bilər. Mən sizdən bu istiqamətdə də fikir eşitmək istəyirəm, maksimum 2 dəqiqə vaxtımız var. Deməli, belə bu xəbərlərin yayılması sırasında Benjamin Netanyahu elan etdi ki, biz bu kimin razılaşmalara bağlı deyilik və heç bir şəkildə bunları qəbul etmirik. İsrail dövləti olaraq və İsrailin öz milli maraqları vardır və əgər o maraqlar hər hansı bir formada təhlükəyə düşərsə, biz gərəkən addımları atacağıq və təbii ki, bu istiqamətdə bilirsiniz ki, İsrail dövləti geniş miqyaslı bir, yəni çoxdan başlamış
faaliyetleri var hərbi sahədə və digər məsələlərlə bağlı. Çünki İran rejimi hər zaman İsrail dövlətini ciddi olaraq təhdid edir və İsrail dövlətinə qarşı bütün təxribatlara əl atır. Ona görə də hesab edirəm ki, Amerikanın çox təəssüf ki, bugünkü demokrat o partiyası və onun başında olan Joe Biden və onun komandası regionda gedən o prosesləri və İran adlanan ölkənin nə qədər bu regiona təhlükədir məsələsini dırnaqarası baxır. Eyni halda ki, İran rejimi öz vətəndaşlarına qarşı da divan tutur və görürsünüz ki, hər gün ölümlər, təhdidlər, həbslər və ciddi cəzalanmalar vardı vətəndaşlara qarşı və bütün bunların hamısını görməzdən gəlmək təbii ki, yol verilməzdir.